Aynesin tarixinə tərsavant baxış. Aynes həmişə bir addım irəlidə. Neçə gün özünə gəlməyən xəstə zərbədən ayılır. Mən indi belə artist deyirəm, danışıram, güdürəm, bütün bunlar öz yerində. Amma sözün həqiqə mərasında biraz narada da. Müxbir odu attan dışa attana, müxbir odu hər zülümə qatdana. Sən görünür ki, mən sunu için deyə? Bədənim yox, ayaqlarım görünürsün için. Ayalan demə. Məşhur, məşhur, saxlama, pozma. Yəni, o qalsın, məşhur. Mən çox istərdim ki, seçki günü əbiliyəndə deyək ki, kişi sən adamsan da, va. Keç o tərəfdən yuxarı. Yuxarı, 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 yuxarı. Xaçmazın Nərəcan kəndində sözün əsl mənasında bayram bayrama qarşıb. Uzun illərdir, ma... pislər. Bu da bir hınk oldu. Aktarım meden emmeyin. Aktarım meden emmeyin. Salam. Axşamınız xeyir. Xəbərçinin saat 21 buraxılışına Zənurə Talbova və Tural Əliyevin təqdimatında baxırsınız, amma əvvəlcə bugünün baş xəbərlərinə nəzər salaq. Dağlıq Qarabağ münaqişəsi həll edilmədən Ermənistanla sərhədlər açılmayacaq. Türkiyənin baş naziri Rəcəb Tayyib Ərdoğan. İran müxalifəti beynəlxalq qüds gününə istifadə edərək yenidən fəallaşıb. Yüz minlərlə vətəndaş hökumətin istefasını tələb edib. Həbs edilənlər var. Ama bu doğru değildir. Kafkaslardaki tüm barış çalışmalarını, Kafkaslardaki yeni işbirliği. Mənə elə gəlir ki, həqiqətən belə tək tərəfli və ya balansı pozan bir zəmin olmasın. Sadəcə, Bahar xanımın simasında biz arzu edirik ki, çünki bir yaxşı örnək var. Mən hesab edirəm ki, bu sayaq örnəklərdən cəmiyyətimizə də bir. Sonra əlbəttə ki, burada həyat yoldaşlar. Mən hesab edirəm ki, bu sayaq örnəklərdən cəmiyyətimizə də bir. Mən hesab edirəm ki, bu sayaq örnəklərdən cəmiyyətimizə də bir. Bahar xanımın simasında biz arzu edirik ki, çünki bir yaxşı örnək var. Mən hesab edirəm ki, bu sayaq örnəklərdən cəmiyyətimizə də bir. Sonra əlbəttə ki, burada həyat yoldaşlarının, ailənin də rolunu dilə gətirmək lazımdır. Bu çox ilk oyunlar avqustun 20-sində, cavab maçları isə eyni ilə avqust ayının 27-sində keçiriləcək. Hadisələrin inkişafını aynespress.com saytından izləyin, salamat qalın. Hadisələrin inkişafını aynespress.com saytından izləyin, salamat qalın.